Gədəbəy rayon icra hakimiyyətinin sabit başçısı Salih Rüstəmov və onun qardaşı oğlu Vidadi Rüstəmov həbs edilib. Bu barədə reporta Salih Rüstəmovun qardaşı Talih Rüstəmov məlumat verib. O bildirib ki, tutulan şəxslər barəsində Cinayət Məcəlləsinin 234.4.3-cü qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələr və onların prokuratorlarını hazırlama, istehsal etmə, əldə etmə, saxlama, daşıma və ya göndərmə, satma külli miqdarda törədildikdə cinayət işi başlandı və 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Salih Rüstəmov Rusiya vətəndaşıdır. Orada yaşayır. Azərbaycana qonaq gəlmişdi. Şəmkirdə saxlanılaraq barəsində həbs qərarı çıxarıldı. Vidadi Rüstəmli isə Bakıda saxlanılıb. Onların həbsinin səbəbləri bizə bəlli deyil. Qeyd edək ki, Salih Rüstəmov 1992-93-cü illərdə Gədəbəy rayon icra hakimiyyətinin başçısı olub.